Hörmətli həmvətənlər, hörmətli Qarabağ sevərlər, Qarabağ mücahidləri, hörmətli izləyicilər, növbət dəfə Qarabağ Azadlıq Təşkilatının idarə heyətinin sonunda canlı yayımdə sizlə görüşürük. İctimai dinləmələr bugünlərdə davam edir. Qarabağ Azadlıq Təşkilatının idarə heyətinin iclası oldu və iclasının gedişində biz belə qərara gəldik ki, Qarabağ ətrafında son təhlükəli proseslər. Rusiya ilə bağlıdır, Rusiya tərəfində verilən açıqlamalarla bağlıdır, Amerika tərəfindən, Qərb tərəfindən, Avropa tərəfindən onun açıqlamalarla bağlıdır. İstədik ki, bu günlər ictimai dinləmələri bu məsələni çıxardaq və bu günləri burada idarə heyətinin üzvləri, burada toplantımızda iştirak edən şəxslər də münasibətlərini bildirsinlər. Siz də suallarınızla, münasibətinizlə mövqeyinizi bildirəsiniz. Yəni, mövzunu bir daha təkrir edirəm ki, mövzumuz bu günləri Qarabağ ətrafında son təhlükəli proseslər bu məsələdə, bu mövzuda çıxışlarımız olacaqdır, mövqeyimiz olacaqdır və ənəmizə uyğun olaraq yenə də idarə heyətində müzakirə olunan məsələlərlə bağlı diqqətinizə çatdırıram. Deməli, idarə heyətində bir sıra vacib məsələlər müzakirə olundu, qərarlarımız oldu və buradan elan edirəm ki, birincisi mitinqlə bağlı, Qarabağ Azadlıq Təşkilatı ötən ay mitinqlə bağlı müraciət eləmişdi və biz arada fasilə vermişdik. Hesab edirik ki, mitinqlər Qarabağa azadlıq tələbinin gündəmdə saxlanılması üçün ən vacib məsələlərdən, vasitələrdən biridir və bugünkü idarəyətin iclasında qərarı alındı ki, Qarabağ Azadlıq Təşkilatı yenidən mitingin keçirməsini üçün müraciət eləsin. Mitingin günü müəyyən edildi. May ayının 18-də Laçının işğal günündə Qarabağa azadlıq tələbi ilə, müharibənin başlanması tələbi ilə, mənasız və nəticəsiz danışıqların dayandırılması tələbi ilə, beynəlxalq təşkilatların səmərəsiz və anti-Azərbaycan fəaliyyətinin son qoyulması və digər tərəflərlə Qarabağ mitinqinin keçirilməsi ilə bağlı qərar qəbul olundu may ayının 18-nə. Amma müraciətlə bağlı gələn həftə rəsmi müraciət olunacaqdır. Amma hər halda mayın 18-də mitinqin keçirilməsi ilə bağlı qərarlarımızı açıqladıq. Digər qərarımız sabahları saat 11-də, 11-ə yarısında, 10:30-da Beynəlxalq Mətbuat Mərkəzində Qələbə səninlədir Azərbaycan əskəri adında qadınlar forumu keçiriləcəkdir. Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə bu forum keçirilir. Forumun keçirilməsi günü təsadüfü deyil, 24 aprel ermənilərin toplum şəklində, kütləvi şəkildə ağlaşma günüdür. Saxta soyqırım iddialarını dünyaya car çəkdikləri gündür və həmin gündə biz qadınlar təşəbbüsümüzlə qadınlar belə bir toplantı keçirdilər və həm Azərbaycan cəmiyyətinə, dünyaya Azərbaycan torpaqlarının işğal altında olduğunu, ermənilərin vəhşiliklər törətdiklərini, terror elətlərini bir daha diqqətə çatdırır. Yəni, bizim məqsədimiz, məramımız sabahki tədbirdə bundan ibarətdir və buradan da müraciət edirik ki, Azərbaycanın xanımları, qadınları, ictimai fəallar, ictimai xadim qadınlar bu tədbirlərdə, bu toplantılarda iştirak eləsin, toplantıda iştirak eləsinlər. İkinci, bunu dedim və bu günləri idarə heyətində zona müşavirlərinin əhəmiyyəti ilə bağlı məsələdə müzakirə olundu. Bir neçə gün bundan əvvəl zona müşavirəsi Gəncədə keçirildi. Gəncədə Qarabağ Azadlıq Təşkilatının Gəncə, Göranboy, Samux, Naftalan şöbələrinin nümayəndələri iştirak elədilər. Və orada da həm ümumi bir müzakirələrimiz getdi, çox maraqlı müzakirələr oldu. Geniş tərkibdə həmin bölgələrin nümayəndələri iştirak elədilər, Gəncə əhalisi iştirak elədi və vəzifələrimizdə, yerli şöbələrin vəzifələrini də müəyyənləşdirdik. Və qərarı alındı bu günlə aidincəsində ki, bu cür zona müşavirləri digər bölgələrdə də davam elətdirilsin. Sonra bu günlər idarə heyətində qərarı alındı ki, biz bir müddət əvvəl elan eləmişdik imza toplama prosesinin başlanması. Prosesin toplamanın əsas çağırışı, əsas tələbi danışıqlar dayandırılsın, müharibə başlasın. Bundan ibarətdir. Mahiyyət məzmun isə ondan ibarətdir ki, torpaqlarımızın işğal altında qalmasının həddən artıq çox vaxt geçir. Beynəlxalq təşkilatları, Minsk həmsədlərinin vasitəçiliyinə aparılan danışıqlar heç bir nəticə vermir. Bir sıra dövlətlərin, beynəlxalq təşkilatlarının erməni pərəst mövqeyi ortadadır. Onun görə də bu danışıqlar davam etdirmək heç bir mənası yoxdur. Və konstitusiya bizə hüquq verir ki, konstitusiyanın 96-cı maddəsi və
Və xüsusilə də onun ikinci bəndi bizə hüquq verir ki, bir Azərbaycan vətəndaşı olaraq 40 min imza toplayaraq Milli Məclisdə məsələni qaldıraq, Milli Məclisdə məsələ müzakirə olunsun və müzakirələrin nəticəsi olaraq prezidentə müraciət olunsun müharibənin başlanması ilə bağlı. Yəni konstitusiyaya görə, qanunlarımıza görə prezident müharibəni elan eləyə bilər. Amma Milli Məclis bu cür təşəbbüslə, bu cür qərarla prezidentə müraciət eləyə bilər. Ona görə də bu gün qərarımız oldu. Yaxın vaxtlarda imza toplama vərəqələrinin forması, məzmunu müəyyənləşdiriləcəkdir, paylanacaqdır və hər kəsi bu imza toplama kampaniyasında yeni şəkildə iştirak etməyə çağırırıq biz. Belə, bu qərarlarımızla bağlı, hazır ki, vəziyyət müzakirə olundu. Ukrayna'da prezident, yeni prezidentin seçilməsi ilə bağlı məsələ, regionda proseslər təsir edən bir amildir. Azərbaycana da təsir etməyən bir məsələdir, onun ətrafında fikir mübadiləsi oldu. Azərbaycanın müəyyən təsirləri var, deyək ki, Rusiya tərəfindən, Amerika tərəfindən, digər məqamlar, onlar bu günləri idarəyətində müzakirə olundu və onlara uyğun mövqelər qərarlarımız qəbul olundu. Və belə, yəni idarəyətin işi ilə bağlı qısaca bu məlumatları mən çatdırdım və indi keçirəm ki, bizim ictimai dinləmələrdə hansı məsələni biz təqdim edirik müzakirə obyekti kimi, müzakirə predmeti kimi, Dağlıq Qarabağ məsələsi ətrafında, Qarabağ məsələsi ətrafında baş verən son təhlükəli proseslər. Biz buraya aid edirik. Birincisi, Azərbaycan və Ermənistan xaricdən nazirləri arasında Moskvada keçirilən görüş. Həmin görüşdə əldə olunmuş razılaşmalar Azərbaycanın maraqlarına qətiyyən cavab vermir. Açıq şəkildə deməli, kimsə bunu tərifləyirsə, hakimiyyətin sifarişini yerinə yetirirsə, Azərbaycanın maraqlarına xidmət etmir, Qarabağın azadlığı maraqlarına xidmət etmir. Ona görə də açıq şəkildə mövqeyimizi deyirik ki, Moskva görüşündə indi ortaya çıxan məlumatlara görə biz deyirik ki, Azərbaycanın maraqlarına cavab vermir. Orada məsələnin mahiyyəti, yanaşma ondan ibarət ki, torpaqlar işğal altında qala-qala Azərbaycan Ermənistanla münasibətlərini normallaşdırma xəttini götürür. Və yaxud Rusiya tərəfindən təhlif olunmuş, yəni təhlükəli proses deyəndə bunları nəzərdə tuturuq. Rusiya tərəfindən təhlif olunmuş variant Azərbaycan qəbul edir. Torpaqlarımız işğal altında qala-qala Ermənistanla hər hansı bir təmaslardan, humanitar yaxınlaşmadan, humanitar adımlardan söhbət gedə bilməz. O cümlədən jurnalistlərin səfərindən və digər kateqoriya insanların səfərindən söhbət gedə bilməz. O cümlədən deyir ki, əsirlərə baş çəksinlər, əsirlərimiz geri qaytarılmalıdır. Əgər humanist addım atmaq istəyirsənsə, bu nə yarımçıq qərardır? Bunu nə üçün bizim gözümüzə soxa bilərsiniz ki, Dilqəm Əsgərovun qardaşına icazə verəcəklərsə, geçsin ona baş çəksin. Bu bir həqarətdir Azərbaycan xalqına qarşı. Sən Dilqəm Əsgərovu, Şahbaz Quliyevi tutduğuna görə öz günahını etiraf eləməlisən Ermənistan, işğalçı Ermənistan və qaytarmalısan onları Azərbaycana. Yoxsa sən bunu humanist bir addım kimi təqdim edirsən ki, icazə veriləcəkdir, yaxınları gəlsin, baş çəksin, o da otursun orada. Sonra da bunu Ermənistanın bir müsbət imici kimi, müsbət hərəkəti kimi təqdim edəcəksin. Bu nə deməkdir? Azərbaycan buna razılaşmamalıdır. Razılaşmamalıdır Azərbaycan buna. Azərbaycan buna razılaşması Azərbaycan üçün çox böyük bir rəzalətdir, alçaldıcı bir mövqedir. Bunun görə də bu tərəfi və digər tərəfləri, ümumiyyətlə Azərbaycanın mövqeyi bir mənalı şəkildə olmalı bu danışlardakı, da Azərbaycanın işğal olmuş əraziləri geri qaytarılmalıdır. O şərtdə biz müharibəyə getmirik, o şərtdə biz müharibəyə getməyə bilərik. Əgər bu şərt müzakirə olub, bu məsələ müzakirə olunmursa, torpaqların geri qaytarılması müzakirə olunmursa, onda Azərbaycan o danışlarda iştirak eləməməlidir, gedib müharibəsini başlamalıdır, həyata keçirməlidir. Yəni, bax, məsələnin, bax, o danışlarla, Moskva görüşünə bağlı mövqeyimiz bundan ibarətdir. Və Azərbaycan cəmiyyətində çoxlu müxtəlif səviyyələrdə müzakirə olunan fikirlər səsləndirilən bir məsələ də Aleksandr Dugin, yəni Rusiyanın tanınmış politoloqudur, ideoloqudur Kremlin, Avrasiya hərəkatının rəhbəridir, Kremlə yaxın olan bir adamdır, rəsmi Kremlin, rəsmi Moskvanın rəsmi qaydada deyər bilmədiklərini qeyri-rəsmi qaydada ortaya qoyur və onun ötən həftə Yeni Müsavat və Müsavat.com saytında açıqlaması oldu Azərbaycan mətbuatı, Azərbaycan cəmiyyəti üçün. Və bu açıqlamaların içərisində göstərilir ki, Rusiyanın Qarabağ məsələsinin həllinə mövqeyi nədən ibarətdir? Mən yenə deyirəm ki, bu canlı yayımları bəzən görürsən ki, düzgün başa düşmürlər. Bu canlı yayımlar hər kəsdən bir canlı təmasdır. İctimai rəyin formalaşdırılmasıdır. Bu məsələlərə aydınlıq gətirilməsidir. Bu belə-belə söz xatirinə söz deyil, boş-boş danışmaq deyil,
təhlükəli məqamları gündəmə gətiririk və çatdırırıq. Və burada söhbət ondan gelir ki, bu məsələdə deyək ki, 5 rayonu Azərbaycana qaytarmağı Rusiyanın mövqeyi kimi təqdim edir. Yəni, hökumətin adından artıq Aleksandr Dugin danışır. Azərbaycanın bir dəfələrlə biz demişik ki, yarımçıq hissə-hissə ərazilərin geri qaytarılması şərti olmamalıdır. Azərbaycanın Dağlıq Qarabağda daxil bütün əraziləri eyni vaxtda Azərbaycan tərkibinə qayıtmalıdır. Bu mövqeyini Azərbaycan cəmiyyəti ortaya qoymalıdır. Əgər bundan fərqli bir mövqe varsa, Azərbaycan hakimiyyəti razılaşmamalıdır o mövqeylə. Getməməlidir, qol çəkməməlidir, qələbə kimi təqdim eləməməlidir. Yəni, təhlükəli məqamlardan biri də odur ki, bu mövqeyini Moskvadakı Xarici İşlər Nazirlərinin görüşünü, Azərbaycanın Xarici İşlər Nazirliyi müsbət bir proses kimi təbliğ eləməyə başlayıbdır. Xarici İşlər Nazirinin sözçüsü Leyla Abdullayeva ağırlı xanımdır. Mütaliəsi var, hiss olunur, məlumatı var, diplomatik deyək ki, işləri bilir. Amma mən belə görürəm ki, onu məcbur edirlər çıxsın efirə və desin ki, yox, ermənilərlə münasibətləri normallaşdırmaq lazımdır, getməli yolları görməliyik, Dağlıq Qarabağ bizim ərazimizdir, oraya niyə getməli deyirik, Dağlıq Qarabağda yaşayan bizim vətəndaşımızdır, özümüzü gülməli vəziyyətə qoyuruq. Erməni deyir ki, Dağlıq Qarabağ sizin deyil, mən sizin vətəndaşınız deyiləm, mənim özümün prezidentim var, dırnaq arası. Biz elə yapışmışıq, təbliğat aparıq, yox, gedək ora, görək bizim cəmaatımız da onlar. Sənin cəmaatın deyil. Sənə qarşı hərbi cinayət törətmiş, quldur dəstələri də onda. O cürdə cəzalandırmalısan onları. Yəni, ona görə də... Səni də saymaq. Səni heç saymaq da istəmirlər. Yəni, məsələnin mahiyyəti bundan ibarətdir. Ona görə də biz bunu ictimai müzakirələrə çıxardırıq ki, o təbliğat aparanlar utansınlar. Kimlərsə... Hansısa vəzifəni tutmaq üçün, krizində oturmaq üçün onun xətrinə təbliğat aparır. Ki, yox, həm onun müsbət tərəfləri də var. Mən bildiyimə görə bugünləri Milli Məclisin iclasında bu məsələ bəzi deputatlar tərəfindən, Tahir Kəmli tərəfindən, Fərəc Quliyev tərəfindən, digərlər tərəfindən sərt şəkildə qaldırılıbdır. Qüdrət Həsən Quliyev tərəfindən, bilmirəm, bir gün qaldırıb, yoxsa o mətbuat o məsələni qoyur. Obyektiv mövqedən qoyurlar ki, nöqtə qoymaq lazımdır məsələlərə. Nöqtə qoymaq lazımdır. Yəni, Eldar Namazov, politolog, səhv eləmirəmsə, belə bir fikir səsləndirmişdir ki, nə erməni jurnalistləri? Hamısı bunlar erməni terrorçulardırlar, təxribatçılardırlar. Elə əgər Bakıya gəlsələr, təyyarə meydanından onları avtobusa doldurub, aparmaq lazım müdafiə nazirliyinə. Xarici erməni jurnalistlərini. Yəni, bunlar gəlib burada nə söhbət aparacaqlar, nə ancaq ermənilərin xeyrinədir ki, göyə Azərbaycan Ermənistan münasibətləri normaldır. Yəni, bax bu. Məsələlərin bu tərəfini qabardırır. Aleksandr Durginin mövqeyində yəni bildirir ki, Dağlıq Qarabağ Rusiyanın mövqeyi belədir ki, müstəqil olmayacaq və Ermənistanın tərkibinə qatılmayacaqdır. Niyə demirsiniz ki, Dağlıq Qarabağ Azərbaycanın ayrılma hissəsidir? Rusiya niyə mövqeyini ortaya qoymur? Hansı oyunlar oynayır Rusiya həmişəki kimi? Növbətdə Azərbaycanın başına hansı kələk tələni gətirəcəkdir? Ona görə də biz bu məsələlərdə hesab edirik ki, Azərbaycan cəmiyyəti ayıb olmalıdır. Rusiya hansı gizli, uydurma, yalancı ad altında neysə bizə qəbul etdirmək istəyirsə, bilin ki, Azərbaycanın maraqlarına cavab vermir. Amma burada başqa bir məsələ var. Rusiya Azərbaycanın içərisində ictimaiyyətin gücünü görərsə, ictimai müqaviməti görərsə, Rusiya onunla hesablaşacaqdır. Rusiya nə üçün bugünlər əl-ayağa düşübdür? Çünki müharibə təhlükəsini hiss edir. Azərbaycan cəmiyyətində getdikcə, müharibənin başlanması tələbi hamıya artıq hakim kəsilibdir. Hər kəs dürənə qədər liberal mövqədən çıxış edən, sülh mövqəyindən çıxış edən insanlar da bugünləri deyirlər, xadimlər, ictimai xadimlər deyirlər ki, yox, bunun müharibənin başqa yolu yoxdur. Bunu hamısı Rusiya görür. Ona görə əl-ayağa düşübdür. Və ictimai rəyin təsiri altında Azərbaycan dövlətinin mövqəyində müharibə ilə bağlı müsbətə tərəf addım hiss olunur. Bunu biz hiss eləmirik, ola bilər, Rusiya hiss eləyir. Ona görə Rusiya əl-ayağa düşübdür. Bax, biz onun üzərində düşünməliyik Azərbaycan cəmiyyəti olaraq, Qarabağ Azadlıq Təşkilatı olaraq. Eyni zamanda deməliyik ki, başqa yerdən də bizə bir kömək yoxdur. Bəziləri Amerika xətrinə dəymirlər, Amerika meyilli mövqe tuturlar. Amerikanın Stratford araşdırma mərkəzi var. Bütün dünyada bilinir ki, bu Amerika administrasiyasının qeyri-rəsmi bir orqanıdır. Qeyri-rəsmi onların fikirlərini səsləndirir, ortaya qoyur. Kəşfiyyət qrupudur, kəşfiyyət mərkəzidir. Ötən həftə onların hesabatı dərc olundu
Və həmin hesabatda Dağlıq Qarabağdakı qondarma rejimi de facto müstəqil dövlət adlandırırlar. Bu da Amerikanın faktiki rəsmi mövqeyidir bu. Yenə deyirəm, Stratford mərkəzi Amerikanın rəsmi mövqeyini qeyri-rəsmi şəkildə ortaya qoyur. Sən bu günləri Dağlıq Qarabağdakı bir dəstə qulduru de facto müstəqil dövlət kimi tanıyırsan. Bəs niyə onda Abxaziyanı tanımırsan, Asiyetiyanı tanımırsan, niyə tanımırsan, Dinestriyanı bölgədəkini tanımırsan, niyə? De facto müstəqil dövlət kimi onları. Çünki onlar sənin siyasətinə cavab vermir. Burada erməniləri mövqeyi müdafiə eləmək üçün bu mövqeyini tutursan sən. Təhlükəli bir mövqedir. Trump, necə ki Fələstin, istəyəlim, Qüds ilə bağlı yaramaz bir mövqe tutdu. Necə ki Colan təpələri ilə bağlı yaramaz bir mövqe tutdu. Həmin yaramaz mövqeyini hazırlaşırlar, Qarabağla bağlı tutsunlar. Azərbaycan cəmiyyəti bunları bilməlidir. Yenə də deyirəm ki, Rusiyanın da mövqeyini bilirik, Amerikasının da mövqeyini bilirik, Avropasının da mövqeyini bilirik. Onların hamısının mövqeyi Azərbaycana qarşıdır. Onların heç birini biz düşmən elan eləmirik. Sadəcə olaraq biz gücümüzü elə formalaşdırmalıyıq və formalaşdırırıq da. Qarabağda təşkil oluruq, bununla məşğul oluruq. Və kim Qarabağı sevirsə və kim nə edək deyirsə, hansı addımını deyirsə, gəlsin Qarabağda təşkilatını birlə biz dediyimiz addım atsınlar. Biz dediyimiz addım da ondan ibarətdir ki, Azərbaycan cəmiyyətinin, ictimaiyyətinin elə bir sərt, barışmaz mövqeyi formalaşmalıdır Qarabağla bağlı ki, bütün dünya onunla hesablaşsın. Və başa düşsünlər ki, Azərbaycan hökumətinə hansı təzyiq eləmənin heç bir mənası yoxdur. Çünki Azərbaycan cəmiyyəti qəbul eləməyəcək onların dediklərini. Bax, bu dişimiz, bu istiqamətdə gedirik biz. Ona görə təhlükələri dedik, təhlükədən çıxış yolunda dedik ki, cəmiyyətin mövqeyi ortada olmalıdır. Bax, belə. Bu məsələlərlə bağlı, mən istəyirəm ki, bu günləri bizim canlı yayımda iştirak edən dostlarımızla fikirlərini desinlər. Bayaqdan ilə canlı sərt müzakirələrimiz gedirdi. Elə həmin sərt qaydada da mən istəyirəm ki, müzakirələrimiz davam etdirilsin. Buyurun, kim başlayır? Bismillah. Buyurun, Sahib müəllim, sonra Raf bəy. Sahib Musayev, buyurun. Hamı salamlayıram. Doğrudan Akimərin çox düzgün analiz elədi. Bizim Qarabağın, tək Qarabağın yox, Azərbaycanın başının üstünü hər gün tutan o qara buludlar hər gün sıxlaşır. Hər gün sıxlaşır və biz buna cəmiyyət olaraq mütləq şəkildə öz etirazımızı, birlikdə öz etirazımızı bildirməliyik. Son, ən sonuncu məlumat Duginin elə bil ki, Rusiyanın dövləti, Rusiya dövlətinin planı kimi qələmə verdiyi planda 5 rayonun geri qaytarılması və orada o bir şeyi gizlədir, açıq demək istəmir. 5 rayon qaytarılandan sonra qalan əraziyə sühməramlı Rus qüvvələrinin yerləşdirilməsi. Həm də təsdiqləyir ki, Qarabağ Ermənistana heç vaxt birləşməyəcək və müstəqil olmayacaq. Bu nə deməkdir? Bu, Arkadi Volski planı deməkdir. Qarabağın Moskvaya tabi etdirilməsi deməkdir. O sülhməramlı qüvvələri də indi gizlətsə də ora yerləşdirib Moskvaya tabi elətdirməsi deməkdir. Hamımıza aydındır. 90-cı illərdə Rusiya qoşunu nə çətinliklərlə Azərbaycandan çıxardılıb. İkinci dəfə biz onu Azərbaycana buraxsaq, nə tarix bizi bağışlayar, nə insanlar bizi bağışlayar. Və onu heç çıxartmaq da mümkün olmaz. Biz xalq olaraq bir nöqtəyə vurmalı, bir səslə tələb eləməliyik ki, dövlətimizdən heç bir sülh Qarabağı tamamilə bizə qaytara bilməz. Hər hansı formada Qarabağ Azərbaycanın tam daxilində qalmış olsa da belə, orada yerləşən ermənilər öz cəzalarını, əvvəlcə etdikləri cəzalarını almayınca bir mina şəklində olacaq bizim ayağımızın altında. Və istədikləri vaxtda kənardan mı, özlərindən mi o mina partladılacaq. Buna heç kim də qarantiyə verə bilməz ki, bu belə olmayacaq. Ona görə sülh söhbəti baş allatmaqdan başqa bir şey deyil. Vaxt uzatmaqdan başqa bir şey deyil. Ən yaxşı halda dırnaq arasında, ən yaxşı halda Azərbaycanın zərərinədir. Ona görə bizim xalq olaraq tələbimiz Azərbaycan dövlətindən vətən müharibəsini başlatmaq olmalıdır.
vətən müharibəsini. Biz vətənimizi işğaldan azad eləməliyik. Dəfələrlə bizim əlimizə fürsət keçib, çox təəssüf ki, iradəsizlik göstərmişik. Bu hərəkətləri eləməmişik. Vətən müharibəsini başlamamışıq. Separatçı qüvvələr, terrorçu qüvvələr öz oturduqları yerdə oturub, qalan hələ 7 rayonu da artıq məskunlaşdırırlar, orada bizimdir deyirlər. Bunlarla hansı sülhlə danışa biləcəyik, mən anlaya bilmirəm. Sonra ermənilər deyir, güya humanizm naminə bir neçə nəfəri dəyişə bilərik və yaxud kimsə gəlsin, orada əsir girov olanların yaxınları gəlsin, onlarla görüşsün. O, Azərbaycanın Ermənistan ərazisində, həm Qarabağ, həm birbaşa Ermənistan ərazisində 1876 nəfər Azərbaycan hökumətinin verdiyi məlumata görə hələ, o qədər də dəqiq olmayan, məlumata görə əsir və girov var. Bu qədər girovun əksəriyyəti orada öldürülüb, onların sümükləri sızılamayacaq, biz gedib orada sülh danışıq aparacaq. Dünyada elə bir şey yoxdur ki, girov götürmüş adamla, şəxslə yaxud təşkilatla hansısa danışığa gedilsin. O girov götürmüş cavab verməlidir, cavab deyil. Əvvəlcə bizim girovlarımız, o 3870 nəfərin sağ olanları, diri ölənlərinin qalıqları geri qaytarmalıdır. Bundan sonra nə isə güya danışmaq ola bilər də, bilməz də. Amma yenə deyirəm, heç bir mənası yoxdur o sülh danışığına getməyinin. Sadəcə oturaq öz-özümüzə fikirləşək, bax, bunun bizə nə xeyri olacaq? Hansı sülhdən söhbət gedir ki, onların dövlət başçısından tutmuş sıravi vətəndaşına qədər hamısı o torpaq bizimdir deyib dururlar. Yaddaşınıza salım, Qribayedov hələ 200 ilə yaxın bundan qabaq demişdi ki, çara müraciət eləmişdi ki, Əlahəzrət, erməniləri Rusiyanın daxili torpağına buraxmaq olmaz. Onlar bir neçə 10 il yaşadıqları yeri öz tarixi torpaqları deyə qələmə verirlər. Bunların iç yüzü budur. Onlarla biz hansı danışığa gedəcəyik? Bir gün Qarabağ deyirlər bizimkidir, sabah Naxçıvan bizimkidir. Ona görə mən tələb edirəm cəmat xalqımızdan, xaiş edirəm. Hamı bir nəfər kimi imza toplayaq. Tələb eləyək, dövlətimiz vətən müharibəsini başlasın. Mənim sözüm bu qədər. Sağ olun. Çox sağ olun, Sahib müəllim. Təşəkkür edirəm sizin o proseslərinin içərisində, ağrın içərisində siz, Sahib müəllim, bir daha həm Qərb Azərbaycana qayıdış hərəkatının rəhbərlərindən biridir. Eyni zamanda Qarab Azad təşkilatının idarəyyətinin üzvüdür. Eyni zamanda bugünləri girovluqda, əsirlikdə olan Dilqəm Əskərovun qardaşıdır. Yəni, problemlərin içərisində olan bir adamdır və içərisində o problemləri yaşayaraq mövqeyini bugünləri açıqladı. Təşkür edirəm, Sahib müəllim, sağ olun. Söz Qarabağ döyüşçüsü Rafiq Quliyevə verilir. Mixaylo adına tanıqdır və Qaradağlı döyüşlərində də fəal iştirak edibdir. Qaradağlı cəmaatı hamısı şahiddirlərdir. Müharibənin əsr qəhrəmanıdır, əsr qəhrəmanıdır. Əsirlikdən olub, əsirlikdən qaydandan sonra da axıra qədər düşmənlərə qan durubdur. Mən bu evrafi qələsəm olub. Hazırlaşdım Nazim bəy. Xocavar rayonu Qaradağ kənd sakiniyəm. Azərbaycanın, deyirəm, bir bölgəsi, qəhrəman Qaradağ kəndinələm. Doxsanı səhət verib. Gördü, mənim özüm də əsir düşmüşəm. Mən də işkəncədə nail olmuşam. Atam işkəncə ilə rəhmətə gedib. Bu işkəncəyə baxmayaraq, mən gəldim, təzədən yerə getdim Barbiyə. Getdim, miniyə sütdüm, əməliyyət zamanı. İndi getməyə hazıram. Çünki mənim qanımda Türk qanası axır. Azərbaycanlıyam, Azərbaycan qanı axır. Mən də elə başa düşürəm ki, mən heç vaxt əyilməmişəm, əyilmərəm də. Mənim xalqım heç vaxt əyilməyəcək. Çünki mənim Azərbaycan xalqım çox qeydətli, çıx namusu xalqdır. Erməni tayfasını, nətər deyəm, o türkü tayfasını biz heç sayırıq. Vallahi heç sayırıq. Mən belə möcüzə qalmışam ki, bu millət əvvəl ayılacaq. Yaxınlaşır.
yeryüzündə 56 milyon Azərbaycan olan bir xalqın biz aciz qalmamalıyıq. Mən elə başa düşürəm ki, bu millətin fikri var ki, qalmalı. Qaldı ki, orası bir dənə sözüm var. Bu Qarabağ həmişə odla yurdulur. Qarabağ heç vaxt erməndə qalmayacaq. Valla xalqa üzümü tutur, deyirəm ki, ay xalq, ay millət, qalqın ayağa. Bizim yatmalı vaxtımız deyil. Geçirdim, uçuruma gedirik. Erməni kimdir ki, biz onun qabanda aciz qalır. Bax, biz qeyrətli xalq qalır. Bax, dedim, bura kimidir? Mən bu millətdən qalmalı xaric edirəm. Çox sağ olun, Rəşbə, təşəkkür edirəm. Tarixçi, alim, tədqiqatçı Nazim Tapdıqoğlu. Mən də məndən əvvəl çıxış edənlərin fikirləri ilə tam razıyam. Doğrudan da bugün artıq hər kəs görür ki, Qarabağ problemi ilə bağlı, Qarabağ məsələləri ilə bağlı az qalan oyunlar gedir. Əlbəttə, elə Qarabağ özü də siyasətin qurbanı olubdur. Və biz də bir Qarabağlı kimi nəsə bir iş görməliyik. Hesab edirəm ki, həm Bolton planı, həm Lavrov planı və haradasa hələ bizim bilmədiyimiz hansısa X planlar Azərbaycanı gələcək uçurumlara sürüklüyür. Bəlkə bunların özləri də elə müəyyən mənada bir tələdir. Başqa bir tərəfdən Duyginin planı ilə bağlı. Kirimi onu deyə bilərəm ki, necə ola bilər ki, 5 rayon verilə və sonrakı etapda heç Azərbaycanı, yəni Zəngilanın Ordubadla birləşdirilməsi, yəni Ermənistandan Mehri ilə heç onun adı çəkilmir. Yəni, Naxçıvan Muxtar Respublikasının Azərbaycanla, Azərbaycanın ərazisi olduğu halda birləşdirilməsindən söhbət etmir. Yenə də bu ikili standartlar, yenə də moderator rolunu oynayan Rusiyanın saxta siyasəti. Yəni, biz illərdir bunların üzbəyəcək. Artıq 25 ildəki danışıqlar gedir və bu nəticəsiz danışıqlardır. Və bəlkə də indiyə qədər kimsə elə güman eləyirdi ki, sülh yolu ilə ya hansısa danışıqlarla qaçqın və məcburi köçkünlər geri qayıda bilər. Artıq onların özlərində də bu fikir formalaşıb ki, ancaq və ancaq hərbi yolundan bu mümkün ola bilər. Yəni, doğrudan da beynəlxalq hüquq bizim tərəfimizdədir. Hələ heç bir dövlət, heç bir beynəlxalq təşkilat Qarabağın nə Ermənistanın ərazisi, nə də müstəqil qurum kimi tanımır. Deməli, həqiqət, qanun biz tərəfdədir. Bəs biz nə edirik və nə etməliyik? Əlbəttə ki, buna yaxşı olar ki, Azərbaycanın xarici siyasət idarəsinin rəhbərləri açıqca açıqlamalar verir. Əlbəttə ki, bu mətbuatdan qarışıq fikirlərin ortaq məxrəzində nələrsə demək olmur. Və fikirləşirəm ki, Moskva görüşünün özündən də hələ biz tam xəbərdar deyilik. Nə Zurab Masakanyanın, nə də Elmar Məmmədyarovun sonrakı açıqlamalarında da biz danışıqlarını, motivlərini hələ də lazımı səviyyədə bilmirik. Bəlkə də baxmayaraq ki, sonra onlar ATƏT nümayəndələri ilə də görüşüblər, eyni zamanda Kaspişk ilə də görüşüblər, amma hələ ki, açıqlamalar verilmir. Yəni, plan nədən ibarətdir, konkret deyilmir. Əlbəttə ki, alqışlamaq olar ki, əsirlərlə görüşlər və yaxud da Ermənistan
və yaxud da Dağlı Qarabağ erməni jurnalistlərinin Azərbaycana gəlişi, eləcə də əksinə Azərbaycanlı qələm adamlarının, fikir adamlarının, elektron kütləvi informasiya vasitələrinin, qəzetçilərinin ora getməyi və gəlmə. Əlbəttə ki, bu haradasa biraz, belə deyək, demokratik addımlardır və yaxud da təmas xəttində, özlə hansı təmas xəttində Azərbaycanın ərazisində işğal olunmuş, tutaq ki, xətt keçir ki, indi Ağdamın ortasından, Füzulinin ortasından, Cəbrayilin qırağı ilə, özlə Füzuli sərhədi ilə yaxına yanaşır. O təmas xəttində kənd təsərrüfatı işçilərinin təsərrüfatına məşğul olmalarına icazə. Bilirsiniz, biraz utanç gətirəndir Azərbaycan üçün. Amma elə bilirəm ki, siyasətimizi elə qurmalıyıq ki, yəni mən xarici işlər nazirli səviyyəsində istərdim ki, elə məsələlər qoysun ki, erməni tərəfi də bunun belə deyək ki, mat qalsın. Qarabağ problemi hər bir azərbaycanlı üçün ağır dərd yüküdür. Və bu yükü biz çəkirik, çəkməliyik də. Qarabağ məsələsinin həll olunması üçün nələrsə hamının çiğnində yük var. O cümlədən də Qarabağ. Mən elə bilirəm ki, tezliklə bu məsələlərə bir yekun vurulmalıdır. Sağ olun, gətirəyiniz. Təşəkkür. Fazil bəy, elə orada Fazil bəy sonra sahib edən şah. Fazil Şahverdiyev Qarabağ döyüşdür. Elhamdülillah, hamısını dedi, düz deyirəm. Burada ancaq müharibədən başqa-başqa çıxış yolu yoxdur. Bu ATƏT gəldi, getdi, elə bu komandor oturup verir, yevişməkdir. Başqa burada iş görməyəcəz, ermənilərin xeyrinə açıq şəkildə. Burada özə ki, heç vaxtı Ermənistan müharibəsi torpaq verməz. Bir mümkündür, onlar da bir millətdir. Onlar da qan tökülər, onlarda da ölüm var. Bu qeyri-mümkündür ki, onlar gətirə deyək ki, batmışsa deyək ki, aparmayan qütüb səmdir. Bu müharibəsi qeyri-mümkündür. Bunun yalandan bir-birimizə anlatmağın əmənəsi var ki, bunu prezident də bilir, prezidentdən aşağılar da bilir, prezidentin böyür başı da bilir, hamı bilir ki, bu müharibə ilə olan şeydir. Bu yalan sözdür, bir-birimizə anlatmağına sülh olacaq, belə olacaq, belə olacaq, bunlar bir kərə söhbət deyəndir. Mən də sizin şeylə dağılıyorum. Təşəkkür. Fatih oradadır. Fatih Bey, Qatari Məclisinin sədri. Təşəkkür edirəm hamınıza. Bu, mən bir məqama toxunmaq istəyirəm. Bu, son zamanlar dırnaqarası turist səfərləri ilə bağlı. Bir təsəvvürünüzə gətirin ki, buradan gedən ilk növbədə yəni jurnalistlər nəzərdə tuturlar. Mən o jurnalist gedəsi olan o jurnalistlərə üzümü tutub deyirəm. Təsəvvürünüzə gətirin ki, Ermənistandasınız. Və sizi maşına otuzdurublar, əyləşdiriblər, aparırlar başqa şəhərə, sizin də xəbəriniz yoxdur. Bilmirsiniz, hara gedirsiniz. Və elə bir yerdən keçirirlər ki, deyirlər ki, yəni şəxsiyyət vəsiqələrinizi verməlisiniz, xarici pasportlarınızı. Sizin pasportlarınızı alırlar, sizi keçirirlər Dağlıq Qarabağa və orada Dağlıq Qarabağın o Durnaqarası Respublikasının peçatı vurulur sizin pasportunuza. Aynen. Bax, bunu bir balaca xahiş edirəm, bunu bir düşüncəniz olsun. Buna bir dərindən bir fikirləşin, hansı vəziyyətə düşəcəksiniz? O pasporta bir baxıb, sizdə bir utanç hissi keçirdəsiniz, haradasa bir gələsiniz siz öz evinizə, bir ailənizdə, bir övladlarınıza, bir ora baxıb təzən bir o övladlarınızın üzünə necə baxarsınız? Mən bunu bir balaca bax istəyirdim. Mən çox xahiş edirəm. Bax o yaxşı yazar dostlarımız var. Azərbaycanda bütün o Qarabağ acısı ilə yaşayan o qələminə yazan jurnalistlərimiz var. Xahiş edirəm. Bu burada bu məsələdə milli məsələdir. Bu məsələdə bir olağın. Bu məsələdə qınaq obyektinə çevrilərin, ictimai qınağı yaradağın. Bu ermənilərin xeyrinə atılan bu siyasətin qarşısına alaq. Mən bunu demək istəyirəm. Çox sağ olun, təşəkkür edirəm. Qarabağ döyüşçüsü Rəhman Cəfərov. Kim onu bir yerə danışacaq? Sahib edin, xanım. Mən də bu deyiləm sözlərə, deyiləm danışıqlara, gedən prosesə öz etirazımı bildirirəm. Yəni ki, bu indiyənə qədər gedən danışıqların heç bir nəticəsi olmayıbdır. Burada da bütün yük düşür Azərbaycan dövlətinin, Azərbaycan vətəndaşlarının üzərinə ki, amma bu Qarabağ prosesində dəqiq olsun. Nə bilim, elə bir vətənpərvərliyin, ondan sonra lazım olan köməkliyin əsirgəməsin. Bu gedən ermənilərin apardığı bu siyasiyyət həmişə bizim əksimizə ağırlar aparılırdı. Onların apardığı siyasiyyət həmişə erməni xalqına
xeyir eləyibdir. Yəni, bizə heç bir xeyri olmayıbdır. Ona görə də bu, biz bu gedən danışıqlarla son qoymaq, Azərbaycan tərəfdarı müharibənin, ədalətli müharibənin aparmasına qərar verilsin. Sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm. Qarabağ döyücüsü, Şəhin Bakıryolunun yarısı Tarık Bayram. Ən deməyim o günlər çox elə danışası deyiləm, çünki məndən ilərdə deyənlər düzün dedi. Çünki hər birinin sözünə şərikəm, müharibəsi torpaq qaydalası deyiləm. Niyə qaydalası deyiləm? Elə belə götürəndə öz qardaşım da, oma qardaşım da şəhid olub. Bütün o mənim dostlarım, döyüşçü yoldaşlarım, hansı ki şəhid olanların qanları tökülüb o torpaqda qalıb. Zat haylar onun üstündə gəzir. Onunla hansı sülhdən danışmaq olar? Qanımız oldu, biz gedib o qardaşımızın, qohuma qırağının, dostumuzun, hər bir döyüşçü yoldaşımızın qanını almaq üçün biz müharibə eləməliyik. Sülh yoluna haradan qaytaracaq? Yarısının şəhidlərinin qalıb, qanı Laçın, Kəlbəcər, Şuşa və oradakı qardaşlarımızın şəhidlərinin qanları tökülmüş yerdə haylar gəzməlidir. Biz ona razılıq verəsi görürük. Düz deyil, müharibə hasad deyil. Demək hasad, adam ağızda deyir, hamıya düzdür. Amma biz o müharibəni gördüyümüz üçün bildik müharibə nədir. Amma müharibəsiz də bu torpaqlar ömrü boyu qayıtmayacaq. Sülh yolundan, əgər harada sərhəd qoysa, onunla da Qarabağdan əlimizi üzməliyik. Onu üzmək üçün, Qarabağ torpağı, Azərbaycanın torpağı olduğu üçün, Azərbaycan bir olmaq üçün biz ancaq müharibəli torpaqlarımızı qaytara bilərik. Sülh yolundan heç bir yol yox. Sağ olun. Təşəkkür edirəm, sağ olun. Harbə, sağ olun. Sahib Süleymanov. Fikirlər düzgündür. Mən öz fikrimi bildirirəm ki, biz çox gecikmişik. Çox təəssüflər olsun ki, illər keçib, 25 il, bir igidin ömrüdür. Çox təəssüf. İndi danışıqlar gedir, daimi əvvəlki danışıqlar necə var, o şəkildə də aparılır. Xalq diplomatiyası, görüşlər, barışıqlar, hər hansı bir millətin gedişi, gəlişi. Əvvəla erməni millətdir, nə də mən onları millət kimi tanımıram. Onlar adlarında uğurluyublar, onlar haylardır, onların heç bir dövləti, onların heç bir torpağı, ərazisi olmuyor. Azərbaycan təpədən dırnağa, dırnaqdan təpəyə silahlanıb öz ərazisini işğalçılardan azad etməlidir. Heç bir dövlətin Azərbaycan sərhədində gəlib durmasından söhbət gedə bilməz. Mən xahiş edirəm ümumi Azərbaycan xalqından, millətimizdən, vətənini sevən hər bir kəsdən. Biz Qarabağ azad etməliyik. Əgər haylar özlərinə yığışmasalar, onda İrəvanı da boşaltmalı olsunlar. Mən xahiş edirəm, yenə deyirəm, keçən dəfə icrası da xahiş elədim, Ali Baş Komandanla, Azərbaycanın Müdafiə Nazirliyindən. Hər bir vətəndaşımız bugün döyüşə hazırdır. Bunu bütün döyüşən insanlar hamısı təsdiqləyə bilər, vətənpərvər insanlar təsdiqləyə bilər. Xahiş edirik dövlətimizdə müharibənin başlanmasına start verilsin, müharibənin başlanmasına barədə göstərişlər verilsin, Azərbaycan xalqı silaha salınsın. Öz ərazi bütövlüyünü azad eləsin. Bu qədər. Çox sağ olun, sahib. Təşəkkür edirəm. İctimai xadim Həbib Nəcəfov. Mən belə fikirləşirəm ki, yəni 30 ildir, 30 ilə yaxın, mələ bir ədlə keçir. 88-ci illərdən başlasaq belə, yəni bizim qərbi Azərbaycandan köçülənlərimiz, bazı qardaşlarımız köçülən vaxtdan ilə başlayan müharibənin əsasında. Bir insan ömrüdür. Bizlər burada oturan insanlar dünyadan köçənin olsa da Qarabağ haqqında kim fikirləşəcəklər? Bunu fikirləşmək lazımdır. 5 ildən sonra, 10 ildən sonra vallahi Qarabağdan çıxıb gələcək. Çünki cavanlar burada doğulan deyək ki, mən məsələn bir Naxçıvanlı kimi deyirəm, mən fərq qoymuram Naxçıvan, Qarabağ. Bakıda mən inanırsan ki, Qarabağlıların çoxundan çox Qarabağ üçün ağlayıram. Hər dəqiqə yadıma düşür, deyirəm, bu Qarabağ məsələsi doğrudan da nə vaxt düzələcək? Nə vaxt bu Qarabağ, nə vaxt bu qanla kəsi bizim millətin üstündən çəkiləcək? Bu qanla kəsdi. Vallahi bu, namusla kəsdi. Biz bunu, bəli, buna görə biz bunu ancaq müharibə yolu ilə. Başqa da mümkün deyil. Desək ki, kimsə gətirib bizə pay verəcək, Rus mu, o bismi, bu bismi? Yox, olmayacaq. Bir yaxınlarda, bəlkə də sizin yadınıza salım, İzmirdə o neft limanının açılışla bağlı Erdoğan bəy bir söz dedi. Dedi ki, beynəlxalq təşkilatlar neçə illərdir Qarabağa gəldilər, getdilər, heç bir iş görmədilər. Biz özümüz sözərik. Yəni bu məsələlər də bizə bir bazana o başaltı yastıq kimi verilməsin.
Vallahi özümüz qalxmalıyıq ağa. Hər bir qardaşımızı da, bacımızı da, dayıoğlumuzu da, əmoğlumuzu da bu yol üçün hazırlamalıyıq. Mən hər dəqiqə avtobusda da bir dənə söhbət içində deyirəm ki, mən 62 yaşım var, vallahi mən hazıram. Bu gün o başqa dərsi deyir ki, yox deyəsən, sabah getmiyorsan, elə deyil. O adam deyir də, deyib eləmək lazımdır. Və mən bir daha prezidentdən də, obursundan də, müəyyən təşkilatlardan, yəni gücü çatan təşkilatlardan xahiş edirəm, tələb edirəm ki, məsələnin həllini tapmaq lazımdır. Ancaq müharibə yolu ilə. Başqa dür, bizi aldatacaqlar. Mən inanıram ki, vaxtı ilə göz çədə, Zəngəzurdu, bu torpaqların gününə salacaqlar. Kəndiyyatdan çıxdı, getdi. Heç bugün gecə haqqında. Bəs indi bunlar bizlərdən status istəyirlər. Yəni Qarabağda status. Bəs bizim 250 min Qərbi Azərbaycandan qovulan, yaxınlarda 80-ci illərdən bu tərəf qovulanlardan niyə bir xəbər yoxdur? Bəs bunların statusun kimdən tələb eləmək lazımdır? Cənab prezident, cənab baş nazir, cənab müdafiə naziri bunları məsələsini qoymaq lazımdır ki, 250 min bizim 20 qaskınımız gəlib oradan. Bunları tələb eləmək lazımdır. Siz bizə status tələb eləyirsiniz. Qarabağ ayrıcə təşkilat olmalıdır, ayrıcə hansısa bir qurum olmalıdır, nə olmalıdır? Biz də sizdən bunu tələb edirik ki, 250 minlik bizim soydaşımız orada evindən, eşiyindən, torpağından, dədə-baba torpağından qovuldu. Nə vəziyyətlərdə qovuldu, biz gözümüzün qabağındadır. O vaxt mən Naxçıvanda olurdum. Yəni, Naxçıvan yolundan çoxlar çıxdı, gəldim. Bunları tələb eləmək lazımdır. Və son məqam budur ki, ancaq müharibə, müharibə, müharibə. Başqa yol yoxdur. Təşəkkür edirəm, çox sağ olun. Əgər danışmaq istəyən əlavə yoxdursa, yekunlaşdırırıq. Çox sağ olun. Fikirlərimizi, mövqeyimizi də dedik. Məsələni də müzakirə edirik. Vəziyyətini də münasibət bildirdik. Hər tərəfdən təhlükələr gəlir Azərbaycanın üzərində. Biz o təhlükələri vaxtında görməliyik və qarşısını almalıyıq. Və Azərbaycan cəmiyyətinin, Azərbaycan xalqının birgə iradəsi ilə alınacaqdır. Və bu günləri buradan, Qarabağda təşkilat olaraq, hər kəs çıxış edəndə hər biri prezidentdən tələb edirlər. Haqqımız var. Maaş tələb eləmirik, pul tələb eləmirik, pensiya tələb eləmirik. Biz tələb edirik ki, Azərbaycan prezidenti müharibəni başlasın. Və bu tələbi nə üçün yerinə yetirmirlərsə cavab versinlər bizə. İzah eləsinlər görə ki, nə qədər gözləməliyik bu tələbi yerinə yetirsin. Artıq gözləməyə vaxt yoxdur. Sağ olun, təşəkkür edirəm.